Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərim. Çoxlarının, ölkənin böyük əksəriyyətinin səbirsizliklə gözlədiyi bir şey baş verdi. Qar yağdı. Hazırda biz Azərbaycanın dilbər güşələrindən olan Şəkidəyik. Şəkidə hazırda da qar yağır və qarın hündürlüyü gördüyünüz kimi 20-30 cm-ə çatıb. Odur ki, qar arzusunda olanlar, qar həvəsində olanlar, çoxdandır qarı gözləyənlər buyurub Şəkiyə, şimal-qərb bölgəsinə üz tuta bilərlər, istirahətlərini daha yaxşı, daha səmərəli keçirə bilərlər. Videomu sona qədər izlədiyinizə təşəkkür edirəm. Videonu bəyənməyi, abunə olmağı və bildirimləri açmağı da unutmayın.